Vətənə sevgi torpağa bağlılıq elə məktəbdən başlayır. Müxtəlif siniflərdə fərqli fənlər vasitəsilə bu hiss şagirdlərə aşılanır. Belə fənlərdən biri də çağırışa qədərki hazırlıqdır. Bu dərsdə şagirdlərə hərb və müdafiə haqqında ilkin məlumatlar aşılanır. Tanı qalx. Yolda şəhərlərdə 10 A sinfi hərbi dərsinə hazırdır. Mərcə etdi, tağın komandiri İsmail. Salam uşaqlar. Salam. Azad. Hərbi hazırlıq fənni 10-cu sinifdən etibarən tədris olunmağa başlayır. Dərsdə şagirdlərə atəş hazırlığı, mülki müdafiə, ilk tibbi yardım zamanı, nəzəri və praktiki biliklər verilir. Burada şagirdlərimizə dövlət rəmzləridir, hərbi atributlardır, hərbi qanun vericilərdir, konstitusiyanın əsaslarından uşaqlara biz çatdırırıq. Bizim şagirdlərimiz indi bu 44 günlük müharibədən sonra maraqları əvvəllər var idi, indi daha çoxdur. Məktəbimizdə İndi bu gördüyünüz hərbi otaqdır. Bundan başqa da mini kazarmamız var. Şagirdlərə, başqa yerə, hərbi hissələrə aparmağa ehtiyac qalmır. Biz orada əsgərlərin həyat tərzində nümayiş elətdiririk. Uşaqlar onu görür. Dərsə şagirdlərin marağı da böyükdür. Hətta oğlanlarla yanaşı qızlar da hərbi biliklərin öyrənilməsində maraqlıdır. Mənim fikrimcə çağırışa qədərki hazırlıq, tədris olması məktəblərdə ona görə vacibdir ki, Çünki Azərbaycanda yalnız vətənpərvərlik hissi kişilərə yox, həm də qadınlara məxsusdur. Hərbi xidmətdə olmayan qadınlar üçün də və qızlar üçün də öyrənməsi lazım olan bir məlumatdır ki, onlar da hərbi təhsilə öyrənir. Mən hərbi dərslərdə silahlar, minalar, ilk tibbi yardım dərslərini öyrənmişəm. Dərs bizə gələcəkdə çox kömək olacaq əsgərlikdə. Gənc nəslin ən yüksək keyfiyyəti xalqına, yurduna sonsuz məhəbbət bəsləmək, onun müdafiəsinə hər an hazır olmaq hesab edilir. Çağırışa qədərki hazırlıq fənninin tədrisi bu keyfiyyətlərin formalaşması üçün geniş imkan yaradır. Ləman İdrisoy, Sədrəddin Mirzəyev, Tele Səhər.